Tatar valideynləri necə etirazını yenilmək üçün aksiya keçiririk və məlum ki, prezident öz çıxışlarında bildirdi ki, biz hər zaman sizi dinləməyə hazırıq, amma buna baxmayaraq biz prezident administrasiyası önünə getdik və oradan polisin zoru ilə tətbiq etməklə, zor tətbiq etməklə bizi oradan uzaqlaşdırdılar. Buradan belə nəticəyə gəldi ki, yəqin ki, cənab prezident həqiqətlərin gözünün içə dik baxmaq istəmir. Və ona görə də bizi qəbul etmədi və yaxud da göstəriş verdi ki, bizi uzaqlaşdırsınlar. Ona görə də bu, buradan birbaşa suallarımızı ünvanlayacaq prezidentə, o mətbuat üzərindən qoyub bunu eşitsin və tərtər hadisələrində baş verən öz başlanıqları şəxsən eşitsin. Mən buradan yenə də ünvanlayıram prezidentə, niyə görə bugünkü günə qədər, suallarımı ünvanlamaq istəyirəm, niyə görə bugünkü günə qədər tərtər hadisələrində dəhşətli qətillər baş verdi, demək olar qətlər üçün törədildi hərbçilərə qarşı. Onlarla hərbçi, 10 hərbçi öldürüldü və yüzlərlə hərbçi ağır işgəncələrə məruz qaldı. Baxmayaraq ki, bu hərbçilərin böyük əksəriyyəti prezidentin özü tərəfindən şəxsən aprel döyüşlərində göstərdikləri qəhrəmanlıqlara, şəhadətlərə görə medal və saatlar mükafatlandırılmışdı. Üstündən bir il keçdikdən sonra isə bu qəhrəmanları, hansı ki Azərbaycan ordusunda şəhadət göstərmişlər, hər biri ordudan uzaqlaşdırıldı. Görəsən, bunların bu uzaqlaşdırmanın məqsədi, səbəbi nədən ibarət idi? Hələ də bugünə qədər anlaşıla bilmirik. Və prezident də buna görə, bu hadisələrin baş verilməsinə görə bugünə qədər heç bir cavab vermir və nə Müdafiə Naziri Zakir Həsənov, nə də Necməddin Sadıqov və yaxud da məhkəmələr heç biri buna bir açıqlama vermədilər ki, görəsən nə baş verir. Həqiqətən də bu valideynlərin dərdi nədədir? Biz dəfələrlə, yüzlərlə fakt qoymuşuq və bu insanların ölümü ən azından 10 nəfərin ölümü və 101 nəfərin göstərilən, rəsmi olaraq göstərilən, amma bizim apardığımız müşahidələr, görüşlərimiz zamanı məlum olur ki, bu artıq insanlar, o işgəncələrə məruz qalmış insanların görüşlərimiz zamanı məlum olur ki, onların adları heç o zərər çəkmişlər siyasında da yoxdur. Bundan bir qərar gəldi ki, bunlar 100 deyil, daha 101 deyil, daha çoxdur. Bütün bunları çatdırmağımıza baxmayaraq, bugün də prezident şəxsən üzrə Ali Başkomandan bütün bunlara heç bir reaksiya vermir. Məqsədi də aydın deyil. Bu günləri bu vaxta qədər biz israr eləmişdik, amma bu gündən oyuna daha da israrlı olacaq və bunlara cəza kəsilməsini istəyəcək. Həmçinin Zakir Həsənovun və Necməddin Sadıqovun oradan uzaqlaşdırılması, onların orada baş verən bütün bu negativ halların aradan qaldırmasında onların birbaşa əməyə olmuşdu, o baş verməsində onların əməyə olmuşdu. Görünən odur ki, bu ön xəttdə cavabdeh olan insanlar bugün heç bir məsuliyyətə cəlb olunmayıb. Məsuliyyətə cəlb olunanlar isə adi sıravilardır, ən böyük yuxarı vəzifəsi mayor rütbəsində olanlardır. Amma görün, bunlara da nə oyun çıxardılar. 10 nəfərin ölümünə bais olmuş insan, yüzlərlə insana ağlasığmaz işgəncələrə məruz qoymuş insanlara 1 il 6 aydan 5 ilə qədər, yalnız bir nəfərə 10 il cəza kəsirlər. Bu isə artıq bu insanların müdafiə olunduğunu, yüksək postlardan müdafiə olunduğunu açıq-aşkar sübut edir. Necə ola bilər ki, 10 nəfərə həyatı məhv etmiş insanları, bütün ailələri məhv etmiş insanlara 5 il, 1 il, 6 ay gününc bir formada bir ittiham irəli sürərək onları, hətta onları 120-ni tətbiq eləmədən 126 maddəni, 126-cı maddəni tətbiq elədilər və burada da göstərilir ki, qəsdən öldürmə yox idi. Yəni, qəsdən öldürmə də yox idisə, orada o həmin hadisə zamanı, orada həkimlər də var idi. Bu həkimlər də orada, bu artıq istintaq materialında görünür və həkimlərə o insanların müalicəsinə müdaxilə eləməyə imkan vermədilər. Bugünkü günə qədər nə qədər əsgərimiz, hərbçimiz demək olar ki, hospitallarda, komada olduğu açıqlanmadı. Bugünləri neçə zabitimiz və hərbçimiz o dövrdə 2017-ci il may ayından başlayaraq neçə hərbçimiz həqiqətən saxlanıldı, bu da rəsmən açıqlanmadı. Ümumiyyətlə, bugünkü günə qədər heç bir hesabat olmadı. Nə Milli Məclisin hesabat palatasında bu haqda dilə gətirmədilər. Ümumiyyətlə, hər kəs bunu örtbasdır eləməyə çalışır. Orduda baş verənlər, bugünkü gün ordunun durumu ümumiyyətlə acınacaqlı olduğu göz qabağındadır. Amma buna baxmayaraq, bunun üstündə susaraq keçirir. Müharibə şəraitində olan bir ölkədə, orduda olan bu öz başınalıqları demək, Ali Başkomandan görmürmü? Niyə bunlara reaksiya vermir? Niyə görə bizləri qəbul eləməkdə hər kəsin imtina eləyir? Heç kəs, hər halda bizi qəbul edənlər heç vaxt bir cavab verə bilmədilər. Bugünkü gündə vermirlər. Heç bir sübut bugünkü günə işgəncə altında alınan
ifadələrdən əlavə heç bir sübut təqdim edə bilmədilər. Baxmayaraq ki, bu müasir dövrdə bütün o ordunun bilir ki, prezident və müdafiə naziri özü şəxsin dəfələrlə bildirmişdi ki, ön xəttdə bizim ən müasir qurğularla təmin təchiz olunmuşuq. Amma buna baxmayaraq heç birindən bir məlumat ötürülmədi. O günə qədər də susmaqda davam edirlər. Biz tələb edirik. Valideyn olaraq tələb edirik ki, bu iş araşdırılsın. Əgər orduda saflaşma, təmizləşmə lazımdırsa, bunun üçün bu işin tərtər işinin bugünkü gün deyərdim ki, Azərbaycanda ən böyük cinayət sayıla bilən, acınacaqlı bir vəziyyətə gətirib çıxaran bir durumdur. Bu orduda olan baş verənlər. Lakin buna susmaq mən başa düşmürəm. Niyə Ali baş komandan buna susur? Niyə görə və yaxud Zakir Həsənov susur və yaxud da Hikmət Həsənov ordu korpusunda birbaşa o işgəncələrdə iştirak etmiş insan bugün hərbidə durur və orada digər hərbçilər niyə görə vəzifələ qaldırılır? Suallarımız çoxdur, bu sualları bir-bir ünvanlayacaq. Hərbi prokurorluq bu işdə xüsusi rol oynadı. Günahsız insanları zor tətbiq etməklə. Hikmətlə boğulun anasıyam. Artıq deyərəm nəyinki öz dövlətimizdə hər ildə tanır. Çünki mən 2 ildir bu yollardayam. 2 ildir sağ olun, hər birinizə çox sağ olun. Təşəkkür edirəm ki, səsimiz çatdırmışsınız. Amma buna baxmayaraq, yəni deyirəm baxmayaraq deyəndə hər yerdə qəbullarda dolmuşam. Mən onu deyim ki, Respublika Baş Prokuror, yuxarı bir prokurorluq varmı? Yəni göstərərsiniz ki, mən orada gedəm. Hamısı deyib ki, yekunda biraz qısa danışacağım, səlahiyyətimiz xaricindədir. Bircə qalır prezident, vitse prezident, onun da qəbulu yoxdur deyirlər. Məsələn, gedirik aparata, deyirik ki, hərbiyə baxan Fadi Ələsgərov qəbulləsin. O da dəfələrlə, təkrarən müavinlərlə görüşmüş ki, hər dəfə də deyiblər ki, artıq bu son 6 aydakı prezidentin stolun üstündədir, sizə cavab veriləcək, gedin, o deyir 10 gündən sonra olacaq, 6 aydır bu sözləri eşidirik. Hətta Ər Həsənov çıxışda demişdi ki, gəlsin alternativ yola getməyin, başqa yana yerlərə getməyin, dövlət əleyhinə olan falan yerlərə getməyin, gəlin biz sizə cavab verəcəyik. Bu xəbərdarlıqdan o saat getdi ki, yəqin olar ki, bizə cavab verirlər, düzgün qiymət verirlər, xeyr, çıxmadılar yenə də bizə köməkçiləri cavab verdi, getdik. Bundan əlavə, prezidentin özünün müraciəti vardı ki, gəlsinlər, mənə bir siqnal versinlər hətta. İndi mən buradan deyirəm, mən sizə necə siqnal verim? Məktublar yazdırıq, telegramalar vurulur, YouTube-larda çıxışlar etsə nə qədər bizim müraciətlərimiz var. İndi geri onu da deyirdi ki, prezident biz ona nə cür siqnal verəcəyimizin yollarını da bizə göstərərdi. Biz hansı gəlik prezident aparatı, keçəm gəlmiş prezident aparatına, polislər bizi oradan 3 gün bir də mümkündür, sizi qəbul ola bilməzsiniz. Gedi, sizi özü çağıracaqlar, sizi çağıracaqlar. Heç bir yeni nəticə yoxdur. Mən bugün burada gəlməkdə məqsədim budur ki, indi deyə bilmərəm ki, ətrafım hamısı bunu qəbul eləyəcək, o eləməyəcək deyə bilmərəm. Amma şəxsən mən prezidentə sözümü çatdırmaq üçün, qəbuluna düşmək üçün bugünlə mən evə qayıtmayacam. O xəstə qızım da öləsi olsa, bunu da prezident öz məsuliyyətini daşıyacaq. Bax, buradan deyirəm, məni qəbul eləməyincə mən Bakıdan geri qayıtmayacam. Oturacam prezident aparatının qarşısında. Evi yoxdur, onlar öldürməyi buradan deyirəm mən. Çox asandır bunlardan ötürü adam öldürmək. Buyursunlar, öldürsünlər. Cavab verə bilməyənlərinə baxmayaraq. Amma bir qatil sürüsüdür hamısı ətrafı. Bizi idarə eləyənlər öldürməyi çox yaxşı bilir. Buyursunlar, öldürsünlər. Ya öldürəcəklər, ya cavab verəcəklər. Bir gündən sonra mən buradan evə qayıtmayacam. Buradan sözümü deyirəm, prezidentin sözümü çatdıram. Mən bir anayam. Bax, sizin yanınıza da sonra göstərəcəm, mən terrorçu deyiləm. Mən bir anayam, 2 il müddətinə bir ananı bu qədər müraciətlərimə baxmayaraq qəbul eləməmsiniz. Onda gedim, ya erməni deyin ki, ged erməni sənə tutur, deyin ki, o yəqin o sərhəddə də ermənilər də qurğular var da çıxarsın, bizə göstərsin, görək. Hansı burada o tərəfə, ya o tərəfə, bu tərəfə keçən olubdur, bu mümkün deyil, daxı mən bunu həmcə deyirdim ki, bizim sərhəddədən quş da uça bilməz. Əvvəllər nə ola bilərsə, bu peklərimiz var, şararımız var, şahin görmədiyimiz var, mən orada yaşayam. O şarları, o şahin gözlər mənim gözümün qabağındadır. Biz onun dibinə, həmin balın dibinə keçib gedib o kəndə gəlirik. Hansı dərin sübutu əsasən bizim balalarımızı aparırdınız, öldürdünüz? O tərəfə, yəni bunu dəfələrini demişəm, deməyəcəm. Buradan yenə təkrarən bu xalqa deyirəm ki, Azərbaycanın qeyrətli oğlanları seçildi, bizə-bizə məhv edildi. Qeyrətli oğlanları. Biri, mən demirəm, siz düşünün, görün bu nə deməkdir. Ya deyəsən, ya öləsən. Ya deyəsən, erməni işləmişəm, ya özgür şəriyəsən, ya dostluq oldaşına şəriyəsən, ya da öləsən işgəncə altında. Seç. Bir halda ki, ölümü seçibsə mənim oğlumun ifadəsi yox. Hətta orada onun hərbiçi yoldaşına dedi ki, öldürəsiniz məni kişi kimi öldürür, mən siz deyəni deməyəcəm. Sən belə oğlanları öldürüb, özdə ən seçilmiş oğlanları öldürüb və ləkələmə niyyətlə düşürsən.
Xeyr, bu mümkün olmayacaq. Bugün burada təkrar müraciətimi eləyirəm ki, prezident məni qəbul etsin. Mən bir anayam, mən terrorçu deyirəm. Terrorçu onun yanında oturulmuş, harınlamış məmurlardır. Təkrar demişəm, yenə də deyirəm, o milyonçulardır. Mən bir kasıb babayam, yol pulumu ancaq tapıb gəlirəm. Yoxla, həmişə də onu yoxlayırlar. Bir dilimdən başqa, bir də qadın paltarından başqa bir şeyim yoxdur. Mənim nəyimdən qorxur prezident? Niyə məni qəbul eləmir? Niyə məni qəbul eləmir? Bugündən deyirəm, siz məni qəbul eləyəsiniz. İlham Əliyev cənablar, siz məni qəbul eləyəsiniz. Eləməsəniz getməyəcəm. Onda o qatil sürülərini göndər məni yenidə öldürsün oğlum kimi. Mənə xoşdur o ölüb oğlumun yanına getməyim. Ya məni qəbul eləyəsən, ya öldürtürəsən burada. Öləcəmsə o qızımın da ölümü, can üstədir bunu hər kəs bilir. Onun da ölümü sizin üstünüzdə qalacaq, mənim də ölümü sizin üstünüzdə qalacaq. Mənə xoşdur bu cür cəmiyyətdə yaşamaqdansa, demokratiya adı altında olan bir respublikada bu cür yaşamaqdansa, iftira icma quruluşunda yaşamaqdansa ölüm yaxşıdır. Kim istəyir, kimsə öldürür, buyursun öldürsünlər məni. Mən getməyəcəm buradan. Məni ya siz qəbul eləyəsiniz bir ana kimi, nətər olur gedirsiniz. Sumqayıtda bir ananın 5 manata ehtiyacı var, onu qəbul eləyirsiniz. 2 ildir mən buradan sinəsi dağlı bir ana sizə təkrar müraciət edirəm, məni qəbul eləyin. Məni qəbul eləyə bilmirsiniz. Məni qəbul edəsiniz. Ya öldürürsünüz o qatil sürüsünə, deyəsiz qoy öldürsünlər. Ya da qəbul eləyəsiniz məni. Mən deyəcəyim sözüm budur. Baxın. Baxın bunun barmaqlarına. Görürsünüz nə gündədir? Hamısı qırıq-qırıq. Bu barmaqda belə bitib. Lazım olsa gedərsiniz, yoxlayarsınız, görün elədi ya yox. Ay, belə eləyin, baxın. Baxın, bu da mənim övladımdır. Baxın barmaqlarına. Olsun. Şahid sizə niyasiz. Baxın. Elə bilirlər ki, fakt sübut yoxdur ortada. Hər şey fakt sübut ortadadır. Bu məhkəmədə çəkilib, birinci məhkəmədə gizli çəkilib. Yəni bilinmə, agah olun. Allah köməyiniz olsun. Görün, indi mən heç kəs oxumaq istəmədi. Lalə hara getdi, gəlmədi. Gəlin. Yaralananlar, mənim oğlum orada tanıma sala düşübdü. İtkoç da onu götürmək istəmirdi. Sonra götürüblər onu 3 aya yaxın müddətdə maldiyyəliyinə, sonra bunu ölməyə qoymuyordular. Orada elə bilən ki, sonra bunları məhkəməyə göndərəndə, onun qostalda, orada yatdığı barədə, onun... Sizin bıraxatıblar. Yəni bunları elə bilən ki, təhdidlə, ölümlə, mənim şeylərlə bunları elə bilən ki, keyirliklər. 5 nəfərə etə bilərsiniz. Bu bilər də verdiyi maldiyyəliyə, burada çatdım, orada takmaq etə bilərsiniz. Hər yer məhkəməyə. Siz Qafarov Salehin səhvlərinizə həyat yoldaşınız və bugün də Salehin şəkilini çıxardıb gətirmişsiniz. Sizə bu aksiyalardan sonra hər hansı bir təhdidlər, hədə qorxular gəlir mi? Heç bir təhdid yoxdur, heç bir hədə qorxu yoxdur. Haqqımızı tələb edirik, yəqin onun üçün də bizə heç bir şey etmirlər. Haqqımızı tələb edirik. Çünki mənim yoldaşım 22 il qüsursuz xidmət edib. Öz ölkəsi üçün, vətəni üçün, xalqı üçün, ailəsindən, balasından, hər bir şeydən kənar qalaraq vətəninə xidmət edib. Və qüsursuz xidmətinə görə medalları var, fəxri fərmanları var. Hər bir qiymə hüququ ilə pensiyaya çıxıb bu insan. Pensiyada olan bir şəxsi gecəliklə gəlib evdən aparıb, vəhşicəsinə öldürüb, qətlə yetirirlər. Bugün təqsirli bilinərək tutulan 3 nəfər bir, 5 nəfər bir özlərini bu ölümdə, bu cinayətdə, bu faciədə təqsirli bilmirlər. Yaxşı, bu faciəni kim törətdi? Bu şərəfli zabitləri kim qətlə yetirdi? Bu özbaşınalığı kim etdi? Bax, biz bütün qəbullara gedirik. Heç yerdə bizi qəbul etmirlər. Amma prezidentimizin qərarı var ki, harada hüquqlar pozulursa, insan hüquqları pozulursa, müraciət olunsun. Biz gedirik qəbullara, qəbul etmirlər. Ərzə yazırıq, ərzələrimizə cavab vermirik. Bəs yaxşı, biz neyiniyək? Biz məcburuq aksiyalar keçirək, məcburuq başqa-başqa işlər etməyə məcburuq. Buna vadar edirlər bizi. Baxı, bu boyda faciəni ört bastır etmək olmaz mı? Nə qədər balalar yetim qalıb? Bax, bu balalar nə yetim qalmalıdır? Körpələr nə atasız qalmalıdır? Mənim evlatlarımın ikisi də psixoloji cəhətdən başları pozulub təmiz. Niyə görə? Mənim evladımın gözünün qarşısında sürüyərək atanı aparmaq nə deməkdir? Zabit şərəfi ilə oynamaq nə deməkdir? 22 il qüsursuz xidmət etmiş, bir ildən sonra gəlib bəraət verilir ki, heç bir günahı yox idi. Bəs yaxşı, günahsız insanları niyə qırırdınız? Niyə qətlə yetirir? Səbəb nə idi? Sizin məqsədiniz nə idi ki, bu bir belə zabitləri məhv etmişdiniz?
şəhidliyini tələb edirik. Hər kəsin burada birləşib, toplaşıb, öyle bu tələbləri biz edəndə bizi bəlkə də qınağa çəkirlər ki, hə, bunların maddi tərəflər də önəmlidir. Bəli, bizə maddi tərəfləri də önəmlidir. Biz evdə evlat böyüdürük. Onları şəxsiyyətli bir evlat kimi yetişdirmək üçün maddi vəsaitə də ehtiyacımız var. Mənim heç kəsdən, heç kəsin heç nəyinə ehtiyacım yoxdur. Sadəcə Salih Qafarovun haqqını istəyirəm. 22 il qüsursuz etdiyi xidmətin haqqını istəyirəm. Xidməti evi ilə təmin olunmalıdır. Mən məktub göndərirəm, məktubda göstərir ki, mən növbəmi gözlər. Mən nə üçün növbə gözlər? Bəlkə mənim yoldaşım 100 il yaşayacaqdı, 80 il yaşayacaqdı. Nəyə qədər məhv etdilər? İndi həmin evini, xidməti evini növbədən kənar mənə onun evladlarına verilməsini istəyirəm. Və onun ona ayrılan pensiyanı, onun özünə ayrılan pensiyanı daimi şəkildə evladlarına verilməsini tələb edirəm. Düzdür, mənim uşaqlarım 18 yaşına qədər pensiya kəsilibdir. Ancaq yaxşı, 18 yaşından sonra mən nə edəcəm? Pensiya kəsiləndən sonra mən hansı vəziyyətdə yaşadacağım onları? Hansı gələcəyini təmin edəcəm mən onları? Bunu xahiş edirəm, nəzərə alınsın və bizə bir cavab verilsin. Biz qəbullara gedirik, Müdafiə Nazirliyinə getmişəm. 3-4 dəfə qəbula getmişəm. Məni Rauf müəllimin qəbuluna yazıblar. Düzdür, qəbulunda olmuşam. Çox sağ olsun, hörmətlə də qarşılayıb. Amma mənim problemimi Rauf müəllim həll edəsi bir problem deyil. Mənim problemimi Müdafiə Naziri Zakir Həsənov və Cənab Prezidentimiz İlham Əliyevin sayəsində başa gələn həll olunması bir problemdir. Və xahiş edirəm ki, Cənab Prezidentim, mənim bu çıxışımı nəzərə alasınız, mənim yoldaşımın haqqını evlatlarına verəsiniz. Mənim oğlumu erməni dığaları ilə belə deyək. Hansı ki, düşmənlərimizdən cüyazasınlıqda iddiam edirlər. 40 dəfə məhkəməyə çıxıblar, 40 dəfə məhkəməyə də bir dəlil sübut gətirilməyib. Cənab İlham Əliyev, 2 il 7 aydır biz gəlirik sözümüzü deməyə, Azərbaycanda haqq adalət o qədər itib ki, elə haqq adalətin başında duranlar, Ədliyyə Naziri deyir, mənim səlahiyyətimin xaricindədir. Əli Məhkəmə deyir, mənim səlahiyyətim xaricindədir. Baş prokuror deyir, mənim xarici daxilindədir. Hansı bir quruma gediriksə, deyir bizim bu işə şeyimiz yoxdur. Bir nəfər var, o da sizi yəqin ki, nəzərdə tutur. Cənab İlham Əliyev, sizin başınıza gətirilən oyun, bu xalqın başına gətirilən oyun, biz belə başa düşürük ki, bu sizə qarşı törədilmiş bir terror aktı idi. Yalanın adını qoyublar, cəsusluq. Cəsusluğun elə yekəsini edən sizin ətrafınızda olan hansı kimi silahatlar aparırsınız. Həmin silahatlardan biz razıyıq. Yəqin ki, bu silahatların içində bizim evlatlarımızı naxaqdan tutublar, öldürüblər. Biz xahiş edirik, bu işə də bir anzam çəkəsiniz, bizim gözümüzü, bu valideynlərin gözünü yollardan yığarsınız. Bizim sizdən tələbimiz budur. Baş verin də. Bu iş axıra qədər belə getməyəcək. Xalqımız onsuz da üst törüb dövlətin başçısından. Amma siz o vaxt dövlət başçılığını eləyəsiniz ki, xalqın bu döyüşən oğlanlarını, vuruşan oğlanlarını, öldürülən oğlanları ortalığa çıxarıb, həmin o cinayətkar qrupu da aşkar eləyib, cinayəti eləyənləri bastırasınız içəri, cinayət eləməyən oğlanları, öldürülən oğlanlara bəraət verəsiniz. Biz onda inanacaq ki, həqiqətən Azərbaycan xalqının başının bir dayağı var. Mən xahiş edirəm, bu işlərə son qoyulsun. Faiq Bob daha bu şəkildə olan. Erməni kəşfiyyat rəisi Baqdasaryanı tutub, əsir götürüb, dövlətə təhvil verən oğlandı. 15 il Baqdasaryana veriblər, 20 il Əhmədov Faiqə veriblər. Baqdasaryan da kəfili tutmədə. Baqdasaryan Azərbaycan şehrindir, bizimkilər Azərbaycan şehrini vurdur. Bu nə dərəcədə düzgündür? Hara baxırlar? Gözləri görmür. Ya erməniləri bunların əmsi uşaqlarını tutmuşdu, ay ora Faiqə 20 il verdilər. Səbəbi nə idi bunun? Kim erməniyə güllatır, onları tuturlar. Əskərlərə məcbur edirlər, güllatır, onlar məcbur eləmirlər. Biz vətən xani olmaq istəmirik. Dövlət başçısı hara baxır? Niyinə məşğuldur? Yanındakı maşenliklər hara baxırlar? Məruzə eləmirlər prezidentə. Maşenlik damsı. Əsl düşmən erməniyələr onlardır. Erməniyə işləyənlər onlardır.
Erməni kəşfiyyatı onların içindədir. Biz de ölürük erməni. Biz Azərbaycanlı yoxuz, biz öz haqqımızı tələb edirik. Balalarımızın haqqını tələb edirik. Yalandan tutulub, hamısı basılıb səhvi. Niyə görə? Səbəbi nədir? Hansı əsasla? Biz tələb edirik prezidentdən. Bu işə əlac eləsinlər. Bəli, mən... Əncam çəkilsin. Bu dəqiqə prezidentə ünvanlarının suallar var. Mən istəyirəm ki, bunu buradan mətbuat üzərindən yayımlayaq. Çünki məlum ki, biz hər dəfə gəlirik, onu sözümü çatdıra bilmirik. İstəyir ki, mətbuat üzərindən qoyub onu dinləsin. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev, Sürəti Azərbaycan Respublikasının vice prezidenti Mehriban Əliyev, Sürəti Azərbaycan Respublikasının müdafiə naziri Zakir Həsənov, Sürəti Azərbaycan Respublikasının baş prokuroru Zakir Qaralov, Sürəti Azərbaycan Respublikasının ədliyyə naziri Fikrət Məmmədov, Sürəti Azərbaycan Respublikasının Ali Məhkəməsinin sədri Ramiz Rzayev, Azərbaycan Respublikasının hərbi prokuroru Xanlar Vəliyev və bir sürəti də xarici və yerli kütləvi informasiya vasitələrindən tərtər hadisələri zamanı casusluqda ittiham olunaraq həbs olunanların və öldürülənlərin valideynləri tərəfindən ərizə. Cənab Prezident, bu məktubumuzu mətbuat üzərindən ünvanlamamıza səbəb sizin məlum çıxışlarınızdan sonra qaldırdığınız məlum çıxışınızdan sonra məruz qaldığınız polis özbaşınalığı səbəb oldu. Siz eləcə də nazirlərimiz bizi problemlərimizi dinləməyə hazır olduqlarını bildirdiyiniz halda bizi Prezident Administrasiyası administrasiyasına yaxın düşməyə belə imkan vermədilər. Elə bu halın özü valideynlərdə müəyyən şübhələr yaradır. Buradan bir qənaətə gəlmək olar ki, ya siz bizi dinləyərək həqiqətin gözünə dik baxmaq istəmirsiniz, ya da ki, ətrafsızlaşçılar orduda baş verənləri israrla sizdən gizlədirlər. 2017-ci ilin mayında Azərbaycan Respublikasının Tətər rayonunda yerləşən N sayılı hərbi hissəsində casusluqda şəbəkəsinin aşkarlanması haqqında Müdafiə Nazirliyi, Dövlət Təhlükəsizlik Xidməti və Baş Prokurorluq birgə bəyanat yayıldı. Bundan sonra kütləvi qeyri-qanuni həbslər başlandı. Həbslər zamanı saxlanan həbslər kütləvi şəkildə insan ağına qəbul edə bilməyəcək ən ağır işgəncələrə məruz qoydular. Hərbçilərin şərəf və layiqəti alçaldıldı, günahsız hərbçilər öldürüldü, həbs edildi və yüzlərlə aprel döyüşçünün qəhrəmanları ağır işgəncələr altında əlilik dərəcəsinə çatdırılaraq ordudan uzaqlaşdırıldı. Beləliklə də ordunun qara açılacaqlanmasına ehtiyac var. İstərdik ki, bu suallarınızı sizə ünvanlayaq. Məhkəmələr və istintaqlar zamanı çoxsaylı qanun pozuntuları görülməsinin səbəb nə idi? Qanunların pozulması, qanun pozuntuları tərtər məhkəmələrinin qərarlarında öz əksini tapmışdır. Cənab Prezident, niyə 2017-ci il may ayının ilk günlərindən başlayaraq Azərbaycan Respublikasının tərtər oyunda yerləşən en sayılı hərbi hissəsində qeyri-qanuni həbslər başlandı və bu bir həftədə 10 hərbçimiz xüsusi qadarlı qətlə yetirildi. Qətlə yetirilənlərin altında ölümündən sonra bəraət verildi və ya işgəncələr və işlərinə bəraət verici əsaslarla xitam verildi. Elçin Quliyev, Mehman Hüseynov və İlxan Ağazadə ifadəsi alınmadan qətlə yetirildi. İkinci sualımız. Tərtər məhkəməsi materiallarında 101 araşdırmamızı göstəririz ki, bu say daha çoxdur. Hərbçimizin zərər çəkilmiş qismində tanınıb. Onların işgəncələrin qalması faktı ekspertiza rəyləri tərəfindən təsdiqlənib. Maraqlıdır. Müharibə şəraiti olan ordunun günahsız hərbçilərinə divan tutmaq kütləvi kimlərin maraqlarında və nəyə xidmət edirik? Cənab Prezident, siz şəxsən 2006-cı il aprel döyüşlərində göstərdiyi qəhrəmanlığına görə bir çox hərbçilərinin saat və medallarını tərtib etdiniz. Lakin üstündən bir il ötdükdən sonra həmin hərbçilər böyük hissəsi vətənə xəyanətdə ittiham olunaraq saxlanıldı. Günahları sübut olunmalı üçün azad olundular. Onlar təkcə həbsdən deyil, eləcə də ordudan uzaqlaşdırılır. Görəsən, niyə bu qəhrəmanlara işgəncələr verilirdi və ordudan uzaqlaşdırılırdı? Niyə məhkəmələr təsdiqlədiyi 10 hərbçinin ölümünə və 101 günahsız hərbçinin işgəncələri həyata keçirən cinayətkarlara bir ildən biri 10 il, digərləri isə 1 il 6 ay, 5 il arasında azadlıqdan məhrum edilmə cəzasına məhkum olundular. Bunun özü biz valideynlərdə əsaslı olaraq narazılığa səbəb oldu. Cənab Prezident, bu hadisələrin üstündən 2 il 6 ay keçirəsinə baxmalıdır. Hələ də işgəncələr altında alınan ifadələrdən başqa heç bir sübut ortaya qoyulmur. Baxmayaraq ki, hələ də həmin bölgədə çox müasir qurğular 24 saat ərzində müşahidə aparır.
Bunu siz və Elcan Müdafiə Naziri dəfələrlə çıxışlarınızda bəyan etmişsiniz. Anılır, bir görüntü təqdim olunmur. Bu yaxınlarda düşmən əsgərinin ağ bayrağıla səngərdə çəkilişini Müdafiə Naziri mətbuat xidməti dərhal yayımladı. Niyə anti məlumatlı və fake görüntülərindən istifadə edilmədi? Edilirsə də məhkəmə sənədlərində öz əksini tapmadı. Niyə hərbi xidmətdən 10 il və 7 il öncə əla xidmət xasiyyətini belə bitirmiş əsgərlərimiz Səlahil və Emin Əliyev məhz tərtər hadisələrindən sonra patrola çağırılaraq həbs olundular. Məyər 10 il Azərbaycanda əks kəşfət fəaliyyət göstərməyib. Əgər həqiqətən cəsusluq şəbəkəsi fəaliyyət göstərirsə, niyə buna görə heç bir məsul şəxs həbs olunmayıb? Belə bir şəbəkə varsa, bunun günahkarı hərbçilərdir, yoxsa bu sahəyə rəhbərlik edən Müdafiə Nazirliyinin yaramaz işi? Hansı səbəbdən həmin işgəncələrə bilavəsə iştirak etmiş və susmuş hərbçilər bugün bu hadisələrdən sonra yüksək vəzifələr təyin olunurlar? Niyə işgəncələr Müdafiə Nazirliyinin köhnə qərargah binasında verilirdi və bu işgəncələr Müdafiə Nazirliyinin əməkdaşları həyata keçirirdi? Məyər hərbi prokurorluğun binası yox idi? Niyə işgəncələrə məruz qalanların gözləri bağlı işgəncələr verilirdi və verənlərin də üzərində maska olurdu? Niyə məhkəmələr qaldırılan vəsadətləri bütün hallarda təmin etmədilər? Niyə şahid ifadələri məhkəmə protokollarında yerini tapmayıb? Niyə məhkəmələr qərəzli və obyektiv aparılmır? Bunun bariz nümunəsi kimi Şəki Apellyasiya Məhkəməsində baş verənləri göstərə bilərək, həmin hakim Mirvahaddin Hüseynov qatilləri qəhrəman adına zərər çəkmişləri məhkəmə zalına qovmuşdur. Bu münasibət ilk gündən bu günə qədər davam etməkdədir. Həbs olunanlar və işgəncəyə məruz qalanlar məhkəmələrdə və istintaq zamanı korpus komandiri Hikmət Həsənovun işgəncələrə başçılıq etdiyini ifadələrində göstərilsələr də onu məhkəmələrə və istintaq ifadə verməyə dəvət edilmir. Cənab Prezident, bu hadisə ilə əlaqədar sizə və müvafiq orqanlara minlərlə müraciət olunsaq da hamısı müraciətlərimiz hərbi prokurorluqdan cavab verilir. Biz bu hadisələrin araşdırılması zamanı hərbi prokurorluğun çox sayılı qanun pozuntusuna yol verilməsini dəfələr qeyd etmişik. Elə günahsız hərbçilərin öldürülməsi bunun bariz nümunəsidir. Belə olan halda hansı məntiqlə məhkumlarımızı hərbi prokurorluğu cavablayır? Bu hadisələrin araşdırılmasında vacib olan məqamlar 2017-ci il may ayından başlayaraq həmin hərbi hissədə çox sayılı şərəfli döyüş yolu keçmiş böyük döyüş təcrübəsi olan hərbçilərimiz hansı məqsədə uzaqlaşdırıldı və bu hərbçilərin sayının müəyyənləşdirilməsi. Həmin devirdə hərbi hospitallarda koma vəziyyətində və ya ağır fiziki durumda olan hərbçilərin sayının dəqiqləşdirilməsi. Hansı səbəbdən hospitallarda onların gözləri 22 ay tarixinə qədər bağlısa qalmışdı? Həmən devirdə hansı hərbçilərin vəzifələrinin qaldırılması və bunun səbəbləri? Bu masşıqda cəsus şəbəkəsi varsa, niyə həmin korpusun heç bir yüksək vəzifə səlahiyyəti məhkəməyə cəlb olunmadı və ya işindən uzaqlaşdırılmadı? Korpus komandiri Hikmət Həsənovun və digər məsul hərbçilərin bu işgəncələrin verilməsində rolu araşdırılmadı. Qətlə yetirilənlərin işgəncələrə məruz qaldıqlarının sayının dəqiq müəyyənləşdirilməsi. Bütün bunları suallarımızı ünvanladıq ki, prezident bu verilən suallara qoy cavablasın. Bugünə qədər də, yenə deyirəm, bir mənalı şəkildə deyirəm, bunlar bu məsələnin üstündən keçmək istəyirlər, amma burada deyirəm və tələb edirəm, bunları araşdıraraq bütün suallarımızı cavablasınlar və nəticə olaraq valideynlərə çağırsınlar, görüşsünlər.